Salam değerli izleyiciler. Videonu beğenip kanala abone olun ki videodan daha çok insan məlumatlansın. Önceden teşekkürler. Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Vasif Talıbovun istifasından sonra ortalıkta görünmemesi çok sayılı versiyaların üzə çıxmasına səbəb olub. Ehtimallardan biri de onun həbs edilməsi, lakin prosesin maksimum dərəcədə gizli saxlanılması üçün məsələnin ictimailəşdirilməsinin qarşısının alınması ilə bağlıdır. Global Info azın etibarlı mənbələrdən əldə etdiyi məlumata görə və Talıbov artıq bir müddətdir tam təcrid vəziyyətindədir. Adətən Azərbaycanda hansısa yüksək vəzifəli məmur istifa verdikdə xidmətləri nəzərə alınaraq xüsusi orden, medal və ya başqa bir vəzifə ilə mükafatlandırılırdı. Bu presidentin və Talıbovla bağlı baş verməməsi pərdə arxasında maraqlı proseslərin getdiyini düşünməyə əsas verir. Əgər müstəqil jurnalistlərin iddia etdikləri kimi və Talıbov xarici ölkələrin xüsusi xidmət orqanları ilə əməkdaşlıq edibsə, bunun sübuta yetirilməsi uzun zaman alacaq. Çünki təxminən 30 ilə yaxın bir müddətdə Naxçıvana rəhbərlik etmiş və Talıbovun buradakı dayaqları qurduğu şəbəkə kifayət qədər dərin və gizli köklərə dayanır. Ortaya atılan versiyalardan biri də Vasif Talıbovun ölkəni tərk etməsi iddiasıdır. Qeyd edilir ki, istifa ərəfəsində Naxçıvanda uçuşların təxirə salınmasının əsas səbəbi Talıbovun ölkədən çıxışının qarşısını almaq olub. Uçuşların bərpasının Talıbovun istifası ilə yaxın vaxta düşməsi bu iddianı qüvvətləndirsə də bu hələlik versiya olaraq qalır. Dövlət Təhlükəsizliyi Xidmətinin Naxçıvanda ayrı-ayrı qurumlarda keçirdikləri əməliyyatlar, qanun pozuntularına yol verən bəzi məmurların cəzalandırılması prosesin və Talıbovdan yan keçməyəcəyi fikrini gücləndirir. Hətta TX-nin sabiq sədrin qapısını döydüyü, onun hazırda ev həbsində olduğu da ehtimal edilir. Onu da qeyd edək ki, Vasif Talıbov təkcə istifa vermiş məmur deyil, həm də ölkənin dövlət orqanlarını hörümçək toru qurmuş və 5-ci kolonun üzvlərini yaxşı tanıyan məlumatlı şəxsdir. Bu baxımdan o, Azərbaycana və ona daim etimad bəsləmiş Prezident İlham Əliyevə qarşı heç olmasa bu dəfə dürüst davranıb, sözü gedən düşmən şəbəkəsi ilə bağlı vacib məlumatları verməlidir. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.